alçaq Cek, məni açmağın bəs deyil, hələ utanmaz-utanmaz ağzıma da veribsən. Dədən bilsə, gəmini götünə parkovka eləyəcək. Amcığın nətər yaladımsa dilim dolaşmışdı sənə. Mənim qızıma toxunub almayan oğlanın anasını okyanın ortasında elə sikərəm ki, balıqlar baxıb sıxoyu vurar. Sən qızın nətərə qəhbət axsaq qal. Axırıncı dəfə ona topun lüləsini soxmuşdular. Gəldi. Qızın əsli sevgisi gəldi. Onun adı Lesva Qəzənfərdi. Amma ondan qorxur. Heç kim yaxın durmur ona. Çünki üstündən var yox iyi gəlir. Salam qadanalım axşamı xeyir. Bəlkə üstündə xaladın qapısı o telefon zərətkə qoymağa. Qılımı yiyir. O götvərən elə bilir ki, gözündən bütün qızları hamilə qoyur. On zaman bilir ki, mıtıq iləməkdən beynim skleroz olur. Ürəyim 100 dollarıq bazlıq istəyir. Özdə sən öl balanın da optu var. Amcığım su buraxır, Cek. Cek, sənə oksigen verən ağacın yarpağındakı qurdun var yox nəsə ki? Doyun daşcağını yesin. Onun daşcağını mən yiyəcəm. Ömür boyu qışdıysan. Heç gəmin nosturmağını görmüsən? Sevgilim, gəlirəm səni qutarmağa! Sən gələnlə kimi mənəcə qutardı. Səninki sevgi olsaydı, gəmi də mənim ağzıma verməzdin. Götünü yiyim, az. Bay içinə barmağım. Cek, əgər satsam səni, nələ döyərsən məni? Sən götdən o qədər sikərəm. Boş avtobusda əğusta gedərsən. Xəzər dənizinin quldurları. Götün çatır bir də söyüzümə cırıq. Dedim axı, bacının şeyinə telefon soxub zəng edirəm, kayf tutar. Hədi, bacı zarafat eləmədən, hə?